Artıq Ramazan ayının bitməsinə sayılı günlər qalıb. Şəvval ayının 1-i, yəni aprelin 21-i fitr bayramıdır. Nazirlər Kabinetinin müvafiq qərarına əsasən aprelin 21-i və 22-si Azərbaycanda Ramazan bayramı qeyd ediləcək. 2023-cü ildə həftələrarası istirahət günlərinin iş günləri hesab olunmayan bayram günləri ilə üst-üstə düşməsi ilə əlaqədar olaraq 5 günlük iş həftəsində 24 apreldə istirahət günüdür. Ümumilikdə cari ayın 21, 22, 23 və 24-ü qeyri-iş günləridir. Bayramdan sonra ilk iş günü isə aprel ayının 25-ində başlayacaq.